Sumqayıt gənclər şəhəridir. Təbii ki, gənc ailələr hər zaman müasir standartlara uyğun gözə oxşayan binalarda, rahat, işıqlı mənzillərdə yaşamaq istəyirlər. Onların arzu və istəklərinə tam cavab vermək iqtidarında olan Kristal Abşeron MTK artıq özünün sərfəli təklifləri ilə gəncləri sevindirməkdədir. Ucuz və təmirli evə sahib olmaq istəyənlərin arzusunu yalnız Kristal Abşeron MTK reallaşdıra bilər. Təmirli evlər, dənizə panorama olan binalar, 2,5 stansiyadan qidalanan işıq, stili sistemi üçün quraşdırılmış qazanxana, ağla üzlüklərlə üzlənmiş divarlar, İndoneziyadan alınan parket, İtaliyadan gətirilmiş divar üzlükləri, İspaniyadan gətirilmiş kafelin hamısını bir ünvanda görmək olar. O da təbii ki, Kristal Abşeron MTK-dır. Bugün inkişaf edən, günü-gündən gözəlləşən Sumqayıta, Kristal Abşeronun ucaltdığı gözəl mənzillərin pəncərəsindən baxmağa dəyər. Onu da bildirək ki, Kristal Abşeronun ucaltdığı binalar may ayında sakinlərin ixtiyarına veriləcək.